sağlamlıqla bağlı yüzlərlə sualımız var. Bütün suallara 31 illik iş təcrübəsi olan həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Aqil Axundov cavab verəcək. Yemək yeyərkən danışmaq ziyandı mı? Yemək yeyərkən danışmaq tamamilə ziyandı, çünki qida qaybolu zamanı ağzımıza qoyduğumuz qidanın tikəsi yuxarı tənəffüs yollarına düşə bilər və bununla da sizin qonaqlığınızın məqamı pozulacaq, ətrafdakı insanların diqqəti sizə cəlb olunacaq və hamı sizə ilk yardım göstərməyə çalışacaq. Bu vəziyyəti yaratmamaq üçün qida qəbul edən zaman ağzınızdakı tikənizi udduqdan sonra danışmağa cəhd göstərin. Çünki bizim danışığımız tənəffüs yollarının açıq qalması ilə əlaqəli olan bir məqamdır və yenə deyirəm, həmin məqamda ağızda olan ixtiyari bir tikə hər hansı bir yolla ora düşə bilir.